15. girişimden hamıya salamlar. Hal-hazırda Tofiq Bəhramov stadiondayıq uzun aradan sonra. Başdan deyir, abunə olun, dəstək olun, paylaşın, əlinizdən gəldiyi qədər dəstək olun. Arxadan İmarət Tayfanın da səsi gəlir, yavaş-yavaş atmosfer öz tempindədir. Qarabağın bugünkü rəqibi Olimpiya olacaq, məncə kesib Avropa Liqa qruplarına qalacaqlar. Sən kahin misin? Keçən iki qrup vloglarımızı izləmək istəyirsiniz, kanalımızda olacaq. İzləyə bilərsiniz. Biz birazdan stadiona daxil oluruq. Stadion hissəsində görüşərik. Hələki stadion biraz boşdur. Çünki bundan əvvəlki periodda penaltı gözləntisi var idi. Məncə də penal olmalıdır, çünki yəni tərtəmiz bir müdaxilə var yəni stadiondan gördüyümüz qədəri ilə. Qışqırma səsləri nə var nədir ki, qərar penaltı. Qarabağ penaltı zərbəsi yerinə yetirəcək. Tural Bayramov yaxınlaşır. Tural Bayramov yaxınlaşır. Tural gəlir və qolla gəlir. Thank you.
Oradan çıkış yolunu tapmış dersində və burada Lubiana çox gözəl gol vurdu deyə bilər, amma məncə cərimə zərbəsi olmalıdır qoldan öncə. Yəni var yoxlanışı olmalıdır. Dostlar, 2 dəqiqə ərzində oyun dəyişdi Olimpiyaya. Hücuma gələrkən Medinaydı deyəsən. Oyuncu yerə düşdü deyə bilərik. Simulyasiya var, yəni buradan tam deyə bilmərik. Çalışacağım epizodu göstərim videoda. Və dediyimiz oldu, Haşim Mara getdi. Hazırda 2 dənə epizod var yəni. Bir gol epizodundan öncəki epizod, bir də penaltı pozisyonu. Bu ikisindən birinə deyəsən qərar gələcək. Stadion ayaqdan hal-hazırda. Qarabağ mağaza şirklərindən UEFA Mafia sloganı səslənir. Hakim hal-hazırda ikinci epizoddur ki, VAR-a müraciət edir. 2 dənə epizod var. Qoldan öncəki və indi hal-hazırdakı yerinə yetirilməsi ehtimal olan penaltı epizodu. Və qərar nə olacaq? Penaltı ləğv olunur. Oyunçuya simulyasiyaya görə sarı kart veriləcək, bəli. Penaltı ləğv edildi, hesab bir. Vaxtı elə göstərir. İkinci hissə başladı, hesab 1-1 dələ Qarabağın üstünlüyü ilə. Dəyişik olacaq. Qapıcı son anda. Zəif orta və qapıcı topu kontrolu ilə tutur. Haydi Zubir! Haydi! Hal-hazırda 81-ci dəqiqədir, hesab 1-1-dir. Bəli, videonun axırın oyundan bir gün keçəndən sonra bitirirəm. Montajı hələ də qutarmayıb, çünki ölürəm, hazırlıqlar aləm qarışıb bir-birinə. Siz abunə olub, like atıb dəstək ola bilərsiniz. Çünki haradasa 18-imə kimi 2 il vaxtım var. Bəlkə o vaxta kimi bu kanalı nəsə bir ileriyə çıxarda bildik. Dəstək olanlara sonsuz təşəkkürlər. Sağ olun, növbəti videolarda görüşənədək.